WhatsApp sosial platforması istifadəçilərini sevindirməkdə davam edir. Bu dəfə çoxlarının gözlədiyi funksiya işə salınır. Belə ki, artıq Messenger'ın həm mobil, həm də kompüter versiyasında göndərilən mesajları redakt etmək mümkün olacaq. Yəni ki, kiməsə mesaj yazıb göndərdikdən sonra, əgər mesajda hərif səhvi olarsa, həmin mesaja daxil olaraq mövcud səhvi düzəldə biləcəksiniz. Hazırda tərtibatçılar bu yeni funksiya üzərində çalışırlar. Sözü gedən funksiyanın yaxın günlərdə istifadəçilərin ixtiyarına veriləcəyi bildirilib. Unikal.org saytı bildirir ki, bu barədə Vabeta Info beynəlxalq portalı məlumat yayıb.